Tikişdəxində kişi işçilərin 65 faizi qadın işçilərin 5də 2 hissəsinə bərabərdir. Tikişdəxində ən azı neçə işçi var? Əgər kişilərin sayını k hərfi ilə, qadınların sayını q hərfi ilə işarə etsək, bunların cəmi ümumi tikişdəxindəki işçilərin sayı verəcək. Və bizə deyir ki, kişi işçilərin 65 faizi, yəni 100də 65k bərabərdir 5də 2. Biraz sadələşdirmə aparsaq, hər tərəfi 5-ə bölsək, 13 5-ə bölsək 20. 20-ni də 5-lə ixtisar aparsaq 4 və 1. Deməli alınır. 4.13k = 2q. 13k, 13K = 4.2-yə vursaq 8q. Deməli k-nı 8x ilə, qadınların sayını isə 13x ilə işarə etsək bizdən n az neçə işçi var soruşurdu əgər x-i 1 götürsək deməli ən az işçi sayı 13 üssə 8 bərabərdir 21 olar ən az 21 sayda işçi var nəfər işçi var